budur. Hələlik Vasif Talıbovun vəzifəsini icra edən Azər Zeynalov olacaq. Budur. Hələlik Vasif Talıbovun səlahiyyətlərini Baboadan icra eləyəcək. Bəhərdən Əliyev, Adil Əliyev qardaşları hərəkətə keçibdir. Hələlik bax bu idarə eləyəcək. Baba yaxşı yaxşı spi oxşuyur, yaxşı spi oxşuyur. Yaxşı baş tutana oxşuyur, baş tutana. Oy, bay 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 bay. Bir başa arvadını verəsə uğraşdı ha. Boynu yoğuna, yoğunluğuna bax boynunun. Bu hansı vəzifədəymiş? Hansı vəzifədəymiş bu əclaf? Yoğunluğuna baxın boynunun. Hələlik vəzifəni bu icra eləyəcək. Doğulan qızlara görə sosial müavinət verilməlidir deyən bu Peysər oğlu Peysər, bu nəsli qəhbə, bu nəsli qəhbə deyir, doğulan qızlara sosial müavinət verilməlidir. Bu qəhbə deyir, bu nəsli qəhbə. Ay nəsli qəhbə. Ay nəsli qəhbə. Oğlanlara oğlan uşaqlarına niyə verilməməlidir, ha? Qızları ərəblərə satırlar. Qızlar lazımdır. Qızların orqanları da daha möhkəm olur. Ona görə qızlara verilir. Petrolara pul verirsiniz. Amma qazilərə, petrolara verdiyiniz pulun 5-də 1 mislini, 10-da 1 mislini 80 manatı belə vermirsiniz. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, görürsünüzmü? Görürsünüzmü dəyərli vətənlərim? Bu qəhbələrin, bu bir iki deputatın ağzına deyirəm. Buna böyük təhlükələrin qarşısı alındı. Bundan sonra Naxçıvan rahat nəfəs alacaq. Bu bayışlı qəhbə, nəsli qəhbə deyib. Bax, nəsli qəhbə. Bu nəsli qəhbə deyir ki, Qüdrət Həsənquliyev daha Naxçıvan rahat nəfəs alacaqdır. Böyük təhlükə aradan qaldırıldı. Nəsli qəhbə Qüdrət Həsənquliyev deyir. Nəsli qəhbə. Bunlar elədir. Qardaşı olsun ha. Qardaşı olsun ha. Kimi ki Əliyev, Mehriban Əliyevə vurdu, məhv elədi. Sırazı, hamısı baltalayacaqlar. Sırazı leş qarğalardır. Bu hakimiyyət dəkilər hamısı leş qarğalardır, biləsiniz. Leş qarğaları. Vasif Talıbov oğlu Dövlət Miqrasiya Xidmətinin baş idarə rəisi Rıza Talıbov nə deyibdir? Atamla bağlı heç nə danışmaq istəmirəm. Mən Bakıda yaşayıram və öz işimlə məşğulam. Kim deyib bunu? Kim deyib bunu? Rıza Talıbov. Sənin də götünü dağıdıblar, xəbərin yoxdur. Nə işinlə məşğulsan? Səni də vəzifədən atıblar. Birincisi, bu general deyibdir, bu general, Petux general deyibdir. Əzəmədən, Vasif Talıbov oğraşdır, Vasif Talıbov qəhibədir, Vasif Talıbov əclafdır, Vasif Talıbov barmaqdan əmələ gələndir, peysərdir, hər xalqın qanını içəndir. Amma Vasif Talıbovdan 10 dəfə artıq xalqın qanını içən Bakıdakılardır. Bakıdakı peysərlərdir. Əzizəm vətənlərim. Bakıdakı peysərlərdir. Buna bak peysər. Baxın, baxın, baxın. Böyük xidmətlər göstərmiş. Hoca Fətullah Gülənin xidmətlər göstərmiş. Çox böyük xidmətlər göstərmiş. Hoca Fətullah Gülənin xidmətlər göstərmiş. Ha, bunlar hamısı Erdoğan da Erdoğan da FETÖ şeydir. Deməli də prezidentin təyin elədiyi adam, Naxçıvana təyin elədiyi qəhbənin balası Fuad Nəcəfli iş yerinə piyada gedir. Bay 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 bay. İş yerinə piyada gedir. Ay qəhbənin balası. Ay cırığın balası. Özün göstərirsən, bax burada maşından gəlir, düşür. Maşından gəlir, düşür, özün göstərirsən. Bax, Naxçıvanın təzə prezidenti gedir. Bək, qapının biri həyətdə düşüb bir piyada girməlidir, bir ətrafa baxmalıdır. Nə yaman sürtük, nə yaman əclaf, nə yaman götə girənliyə deyirsiniz siz. Yəni, deyilən vətələn, görürsünüzmü, nə qədər əclaflar var, nə qədər sürtüklər var, nə qədər dəyuslar var. Qoy, Yerşad, Məmmədzadə Pərviz Ramiz oğlu, Məmmədzadə Pərviz Ramiz oğlu, Azərbaycan DTX-sının polkovniki, Türkiyədə və Avropaya killerləri göndərən, Bayram Məmmədovu öldürmək üçün ilqam deyilən adama yarım milyonluq ev alıb, 25 milyonluq mülkü var, dünən defilə qoşuldu, təkzib eləmədi, baxdıq ki, danışığına razılıq əlaməti göründü, əzizən vətənlərim, dəyərli soydaşlarım, bax,
Türkiye'de Heydar Aliyev'in, daha doğrusu İlham Aliyev'in killeri. Türkiye'de İlham Aliyev'in, ay mit. Türkiye'de İlham Aliyev'in killeri budur, bakın. Türkiye'de İlham Aliyev'in killeri budur, bakın. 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 Çeçen haberlerimize, haberlere paylaşırlar şimdi kimse. Telemeden bugün bildiniz ki Vasif Talıboğ'un kardeşi Mehrem Talıboğ, Mehrem zehir verim, zehirlen. Mehrem Talıboğ, Vasif Talıboğ'un kardeşi artık o da vesvesinden istifa verdi. Daha doğrusu verdirdiler. Daha doğrusu indi vermeyip bu. Ta Vasif Talıboğ'dan da bir hafta kabak yazıp erzesini indiğinde ortaya çıkardılar da. Gündemden düşmez. Gündem daha yayılmasın. Bu Naxçıvan'ın söhbətindən danışmaqdan ben bezdim. Siz bezmediniz mi? Bir növbə gəlin Çakır'dan danışım da. 3000'e çataq Çakır'dan danışım. Çakır'dan danışım əzizən vətənlərim. 3000'e çataq. Çakır bilirsiniz Naxçıvan'a Daxili İşlər Naziri getdi. Çakır'ın məlumatını sizə çatdırım. Gəlin çatdırım. Yallah. Çakır, Çakır, Çakır məlumatını paylaşıram sizlerle. Çakır'ın. Aha. Çakır. Çakır bilirsiniz de Çakır kimdi? Əzəmətən bəy, o Çakır'ın bir dana mənə şeyini de attı. Şəkilini de danışan zaman şəkilini de göstərin. Bir neçə şəkilini tapatma. Bilirsiniz de zaten burada göstərə bilərim bir dəqiqə. Deməli video kəsənlər de hazır olsunlar xarici auditoriya üçün. Əziz vətənlərim, dəyərli soydaşlarım, gecə görə bu Çakır'ın şəkili məndə var mı? Var, tapdıq. Bu Çakır'dır. Çakırım, Çakırım, Çakırım mənim. Bu Çakır'dır. Əziz vətənlərim, Naxçıvana Daxili İşlər Naziri gedibdi. Buyurun, baxın, bu da Çakır sizə. Çakır. Yallah, Çakırın məlumatını qısaca çatdırım və birinci Çakır'a zəng eləyim. Çakırım, Çukurum mənim, Çakır, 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 Çakır. Çakır'a zengi öyle deyin, mən Çakır deyin ha, başka nesil demeyin. Çalır bak nömrəsini, gözün. Ağrı 20-10'dur nömrə. Yani öyle deyin, mən Çakır deyin ha, başka şey deyeni deyir, minərəm deyir. Stroyun qabağında birbaşa, sıranın qabağında deyir. Da götürməz, əvvəl telefonuza götürürdü, indi götürməz. Əvvəl telefon götürürdü, yəni rəis sad olanda, indi götürməz telefon. Çünki adam artık böyüdü, böyüdü, böyüməmiş. Götürməz telefonu, bak nömrəsini zengiyim, götürmür telefonu, görürsün. Çalıyor da. Yani Çakır'ı çaldırıyorum. Süleymanov'du familiyası. Çaldırıyorum ama o telefonumu açmıyor. Ben ne yapayım? Ne yapacak abi? Birazdan yine zenciler hele Çakır'dan malumatlar verir. Değerlemeden hem değerli soydaşlarım. Çakır, Çakır, Çakır. Yallah. Çakır geldi. Çakır. Demeli. Tabii danışacak denen Sumqayıt'ta işleyende. Demeli. Çakır'ı təbrik elə deyir, Sumqayıt'da işləyəndə çox təbrik elə və denən ki, Sumqayıt'da və Qubada işləyəndə, o cümlədən Bakıya işləyəndə çox Bakirə qızların pozmusan, çox insanları məhv eləmsən. Bu adam Çakır manyaqdır, manyaq. Naxçıvana Daxili İşlər Naziri gedən Çakır manyaqdır. Bakirə qız açır, ondan kayf alır. Yaraşıqlıdır. Özü də deməli bu adam o həvəskar petoxdur. Yəni dərman atmasa əlaqədə ola bilmir. Ramil Usubovun sevgilisi olubdur. Siz dəfələrlə ondan danışmışsınız. Musa Musayevin dostudur. Yəni ikisi də artıq böyük vəzifələrdədir. Onlar Ramil Usubovun məşuqələri olublar. Süleyman'ın masanı ikisini kız şimdi. Deməli bax Süleyman masanı ikisini kız kimi dombaldı. Ramil Usubov bir cəhdə deyirəm heç nədə başına dəysin sənin yazdığın. Məlumatı gül kimi məlumatdır. İçinə poxu qoymuşsan. Ebi yox. Ebi yox, mən bunu elə belə çatdırıram. Çatdırıram məlumatı səhv-süf yazıbdır. Hərif səhvləri, mexaniki səhvləri, nə nöqtə, nə vergül var, amma bir təri çatdıracağım sizə. Amma bunu paylaşmağa ehtiyac yoxdur. Çünki başına dəysin bu adamın attığı məlumat. Məlumat dəqiqdir, məlumat gözəldir. Amma savadsız bir eşşəkdir bunu atan.
Və Süleyman Çakır Beko Rəşadın 3-cü arvadı DSK Polkovniki Mirzə Mirzəyevin qızını minirmiş. Beko Rəşad Mirzə Mirzəyevin qızını elə almaq üçün Beko 100 mindən çox pul xərcləmişdi. Puh sənin üzünə, puh sənin üzünə. Bir də mənə məlumat atma. Bunu mən məlumatı çatdırmışam, yaxşı başqası yazmışdı, çatdırmışam. Ben indi bloka da salıram, rədd edirəm bunu. Neçənci dəfədir bloka salın? Bunu bloka salın. Çakır kef elə. Sənə yazılan məlumatları mən çatdırmışam bir dəfə. Gözəl çatdırmışam. Amma bir eşşək var, vəzifədə olubdu, polkovnik sənin yanında işləyibdi. Amma bu adam yazı yaza bilmir. Keçən məlumat haradan ötürmüşdü. Analiz edib, danışıb yazmışdım qəşəng. Vermişdim efirə. İndi isə bu çalçıya dedim ki, hani bunu əngəlliyim. Çalçıya dedim ki, bu məlumatı rahat yaz, bir də çatdıraq da bu adamın vəzifəsi böyüdür. Bu çalça da savadsız eşşəkdir. Bilmirsiniz, məmurlar hamısı yuxarıda olanlar eşşək olublar. Bloka saldım, bir də hansı nömrə ilə məlumat atsa, onu bloka salacaq. Keçirəm xəbərlərə. Çakır kep elə. Mən sizə məlumatı başqa yerdən alacağam və çatdıracağam. Köhnə məlumatları. Üstünə də yeniləri gələcək. Qoyun məlumat atan qoyunlar. Hansı ki, bir-iki nəfər qoyun var. Bir-iki nəfər. Bir nöqtə qoyun, vergül qoyun, bir cümlə qurmaq qabiliyyətiniz olsun. Qabiliyyətinizə tüpürüm sizin. O boyda vəzifələrdə olubsuz. Düzdür, indi abicini düşmüşsünüz bu hakimiyyətdə. Cümlə quramırsınız. Baxın, siz yazdığınız məlumatı, mənim elə zamanım yoxdur, məlumatı oxuyam, incəliyəm, sonra qeydiyyəm. Siz yazdığınız məlumatı yazdığınız kimi oxuyuram, mən heç onu oxumamış, indiyə kimi oxumamış çatdırıram. Çox məlumatlar. Cümlə quramırsınız, qoyunlar. Dəyərlə mətələrim, keçək məlumatlarımıza. Bütün keçmiş MTN-çilərin hamısını həbsdən buraxıblar. Xəbəriniz var mı? Əksəriyyətini keçmiş MTN-çilərin əksəriyyətini vəzifədən buraxıblar. Xəbəriniz var mı? Gəlin belə eləyək də. Mən bu boyda məlumat çatdıracağım. 8 vərəq məlumatdır. 8 vərəqdir məlumat. Çox dəhşətli məlumatlardır. Çox dəhşətli məlumatlardır. Hələ Əli Kərimi də şantaj edirlər evladınla. Çox dəhşətli məlumat. Ümid yerimiz Əli Kərimlidir. Əli Kərimlinin də planı cızıblar. Çox dəhşətli xəbərlər çatdıracağım sizə. Dəhşətli xəbərlər. Yenə deyirəm. Ümid yerimiz Əli Kərimlidir. Daha doğrusu onun gücü bizdən ona görə çoxdur ki, bəlkə də kimi üçünsə. O Azərbaycanda onlar mübarizə aparır, bir təşkilatlanıblar. Biz isə Avropadayıq. Avantajları odur. Amma və lakin, Əli Kərimlini belə, Əli Kərimli belə hədəfdədir. Əli Kərimli ilə belə bizi aldatmaq da plandadır. Bu barədə danışacağım. Amma bilirsiniz ki, bir nəfəs almalıyam. Dəyərli əməkdaşlarım, İlham Əliyevin Naxçıvan göndərdiyi polis rəisi Çakır adam döyür. O videoya da baxaq, keçək əsas xəbərlərimizə. Çakır adam döyür. Buyurun, baxaq. Çakır adam döyür. Bu da bax, Çakır, əlsən vətənə. Bu da adam döyür. Bax, mitinglər adam döyür, Çakır. Çakırdı, Çakır, baxın, Çakırdı. Adam döyür, bax, Çakır. Çakır adam döyür mitinglərdə, baxın. Çakır adam döyür, adam döyür. Öz ancaq Çakır Bakirə qızlarla yatıra, ancaq Bakirə qızlar. Bunun anasını, atası şey eləməyib, başqaları şey eləyib deyə, qanı tökülüb deyə, bayışsının nəslində bunun hamısını zorlayıblar deyə. Ancaq bu da zorlanmaq işinə bax. Bax, Çakırdı, bax, Kutqalı Çakırdı, bax. Kutqalı Çakırdı, bax, bu Kutqalı. Propitka Kutqa geyinib, baxın. Çakırdı, bax. Çakır adam döyür. Ay, Naxçıvanlılar, ancaq Bakirə qızlarla yatmağı bir pedofil göndəriblər. Ancaq, baxın. İranla da sərhəd bağlandı, Türkiyə ilə də, o da bax, Çakırdı, bax. Adam döyür, bax, aparır, bax, adam aparır. Bax, o Kutqalı, o da bax, Kutqalı. Kutqalı, o parıldayan Kutqalı Çakırdı, görürsün. Ancaq Bakirə qızlarla yatır. Ancaq Ramil Usubovun məşuqələri olublar. Ramil Usubovun, bax.
Elə biləz yaxşı adam gələcək ora vəzifəyə. Ancaq Bakirə qızlarla yatıra. Gündə bir Bakirə qızdan yatır, özə dərman atıb yatır. Baxın, çakırdı, bax, döyə-döyə aparır adamlar. Baxın, görün, bax, çakırdı, bax. Bax, budur, bax, çakır. Danışan çakırdı. O, Kurtkovşi vəzifəsi böyüyübdü, çakırdı. Reis duruyor. Bax, çakırdı, bax. Görürsünüz mü? Bu da sizin çakırınız. Bu da sizə deyim, ancaq çakır deyin, ha, başqa şey demeyin. Ancaq çakır deyin. Yallah, keçirəm xəbər.